2000 istədilər pul ki, mən 2000 gətirim bunlara pul verim. Plus yoldan gələndən sonra 700 manat bunlara verməliyəm. Hər karyoloqdan gələn 700 manat bunlara pul verir. Yəni 700 manat vermədiyimə görə bunlar məndən götürüşdülər. Rəşad Qaçayev Azərbaycan Dəmir Yolları İdarəsinin Ələt qəsəbəsində yerləşən deposunun rəisi və oğlu tərəfindən döyüldüyünü bildirir. Onun dediyinə görə vaxt ikən atası ilə bərabər həmin depoda çalışıblar. Sonradan atası xəstəliyə tutulub və ölümündən qabaq deponun rəisi Allahyar Ağayeva gələcəkdə oğlu Rəşadın qatar rəisi vəzifəsinə təyin olunması üçün 800 manat pul verib. Lakin 3 ay keçdikdən sonra onu hesabat üçün çağırıb bildiriblər ki, işində çatışmazlıqlar var. Onun sözlərinə görə daha sonra ondan əlavə 2000 manat pul istəyərək qatar rəisi vəzifəsinə təyin edəcəklərini deyiblər. O buna etiraz edib daha öncə atasının onlara vəd olunan vəzifə qarşılığında pul verdiyini və telefonunda səs yazıları olduğunu bildirdikdə rəisin oğlu ilə bərabər onu döyərək telefonunu əlindən almaq istədiklərini deyir. Demək, atam fərçək xəstəliyinə rəhmətə gedib və o da depoda işləyirdi, Ələt deposunda. Yəni xəstə olan zamanda bunlara 800 manat şirinlik verdi. Ki, yəni mən rəhmətə gedəndən sonra bu yoldan qayıdandan sonra bunu keçidəsiz viniyer, vaqon yiyəsi. Konkret kimə? Yəni deponun rəisi Ağayev rəisə, ki, Ağayev Allah yara. Ağayev Allah. Allah Ağayev Allah yara. Yağıbın əli ilə. İnstruktor Yağıbın əli ilə pul göndərir. Yağıb kimdir orada? Orada da instruktor işləyir, rəisin müavini. Yəni ki, bu rəhmətə gedəndən sonra dedəm, yəni getdim ki, yəni yoldan qayıtmışam ki, yəni mənə keçirdim vaqonu yəsi. Dedilər ki, sizə heç vaqon düşməyəcək. Dedəm rəhmətə gedib, baxın, yəni kimdən sübut eləyəcəm. Plusdakı vaxtı vaqon əldən alındı, hasarlar təhvil olundu, fevral ayının 20-sində təhvil olundu. Üstünə 3 ay keçdi və çağırdılar ki, gəl atsot ver. 7 dənə vaqonda detal çatışmır. Fevral ayının 20-si 3 ay keçib üstündən 7 dənə detal çatışmır. Detallar çatışmır, mən onun nə kasiyası var ki, ondan sonra çağırmışsın məni prinsipə, yəni ki, prinsipə ki, məni işdən çıxatsınlar. Pirusdakı get gəl, dedilər ki, qərarlaşdırdılar ki, ayın 12-sində gələrsən atsota, yəni birbaşa ki, atsot olacaq. Ayın 28-dən ki, ta ki, bu gün ayın 13-üdür, 13-nəcən mən periodikul gedirəm, havada qalmışam. Onlar sənin nə istəyirdi ki, vaqonu nəyə görə sizdən almaq istəyirdilər? Pula görə. Dedim ki, səs-səs-səs-səs-səs var, yəni mən şahid subutum, yəni telefonda zaps edirəm səs-səs-səsi. Yəni bunlara bəyən elədiyimə görə tutdular mənim boğazımdan, telefonu almaqdan, qutqamı cırdılar. Plus, yəni oğlu bir yandan, Ağayev Cavid bir yandan, Ağayev Allahyar rəis bir yandan və Yağub, Ələstan 4-5, 26 nəfər yəni oranın nümayəndələrinin yanında mənə çıxdılar, əməli başı döydülər. Rəşad Qaçayev bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat versə də, hələ də keçən günlər ərzində heç bir cavab ala bilmədiyini bildirir. Özümü mən oradan açıqdan yarımçıq yəni çıxıb qaça bildim ki, yəni özümü evə çatdırım, burnumdan qan açıldı, boynum da əməli başı çıxırdı, yəni tez taksiyə özümü oturdum, evə çatdırdım. Ambulans gəldi, 102-yə zəng elədik ki, yəni şikayət bildirirəm. Demək, ayın 12-si günü, həmin günü polis çağırdıq. Yəni, gəldilər, izahat götürdülər, ondan bəri də heç bir açıqlama yoxdur, bilmirəm də aparıblar da rüşvət verir, nə qarırlar da indi o bilmirəm də indi qardaş. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini öyrəndik. Telefonumuza cavab verən Allahyar Ağayevin oğlu Cavid Ağayev, Rəşad Qaçayevin dediklərinin heç bir əsası olmadığını bildirdi. Kimlənsə, o tələb eləyəm, mənim elə bir versiyam var ki, o işləri mən əlimdən gəlmir, nəsə ki, məsə qatar vermək, nəm, siz bilmirsiniz ki, nədir. O qələt eləyir, başın başa döyür ki, ondan da pul istəyənir, öz payına kişidir, kiməsə pul veribsə, gəlsin desin ki, kiməsə pul verib o barədə. Və ondan kimsə bir qətliyin özünü də istəməyib, o hamısı şəhərdir, böhqandır. Qobustana şikayət eləyib 11-ci bölməyə, deyib ki, mənə döyüblər. Ona bir dənə, orada bir süzdür adı, orada nə qədər adam olub, 20 nəfər adam olub, bir dənə çıxma vurulmayıb o adama.